Oxunan bu dualar və yerinə yetirilən ayinlər şəhidlərimizin əziz xatirəsini yad etmək üçündür. Bir il əvvəl bugün Azərbaycan haqq səsini bütün dünyaya çatdırdı. 30 ilin qisası alınmağa başlandı. Bir il sonra bugün qalib xalq olaraq həmin tarixin il dönümünü, şəhidlərimizin anım gününü qeyd edirik. Bugün bütün Azərbaycanda, o cümlədən dini məbədlərdə şəhidlərimizin ruhuna dualar oxunur, onlar ehtiramla yad edilirlər. Biz çox sevinirik ki, hər şey Azərbaycanın işğal edilən torpaqların geri qaytarılması ilə başa çatdı. Amma unutmayaq ki, xatirələrini yad etdiyimiz şəhidlər olmasaydı, Azərbaycana aid olan torpaqları qaytarmaq mümkün olmayacaqdı. Azərbaycan vətəndaşı kimi biz hər bir ağır acını hiss edirik. Vətən uğrunda canını fəda edən igidlərin ailələrini unutmuruq. Atasız qalan övladlar, həyat yoldaşları, oğulsuz qalan analar, atalar üçün dualar edirik. Onlara səbr arzulayırıq. Azərbaycan Aşkenaz Yahudilərinin baş ravvini Şnayır Seqal həmçinin bildirib ki, bugün Yahudi məktəbində də şəhidlərin anım mərasimi keçirilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.